taktı. Salam hörmətli izləyicilər, bu gün Sabunçu İt Bazarında sizləri salamlayırıq. Sizlər üçün çəkiliş eləmişik. Sizlər də bizlərə dəstək üçün videomu bəyənərək, hələ də kanalımıza abunə deyilsə, abunə olaraq dəstək ola bilirsiniz. İtləri çəkmişdir, yəni bu videoda gördüyünüzdən də xeylə çox it var idi. Kameramız yenidir, belə deyək, sıfırladıq. Ona görə səhvlik olur, sıfır. Bir də yeni qayıtmışıq, təzədən çəkmişik. İnşallah bu çəkiliş də necə olubdur, bizə deyin. Yəni, yaxşıdır bu kamerana itləri çəkməyimiz, yaxşıdır. Ümumiyyətcə, bütün çəkilişlərimizi belə eləməliyik. Və fikirlərinizi deyəsiniz. Hər kəs də öz fikrinin çəkilməsinə yazsın. Həsələ 6000 abunə olmağımıza baxmayaraq, baxışımız həddindən artıq azdır. Belə deyək, 10.000, 12.000 baxışımız olur 10 gün ərzində. Bu qədər olmamalı, çox olmalı. Onlar üçün əlindədir. Videonu bəyənərək daha çox insana getirəsən, sağlıq olsun. Gələcəkdə inşallah başqa böyük planlarımız da vardır. Həmən bir planların bir parçası da siz ola bilərsiniz, bizlərə dəstəyiniz üçün. Keçin sizlər üçün qiymətləri soruşaq. Hani çoban itlərin balası. Neçə deyirsiniz bunları? Baxı, neçə idi bu? Neçə deyirdi bunları? Onların bir dənəsi 50 manatdır. Bir dənəsi 50 manatdan. Nə gedir bunlar? Bunlar çoban iti balalarıdır. Çoban iti balaları. İçərdə bir dənə pitbull var. İçərdə bir dənə pitbull vardı içərlərində. Bura pitbull. Kanala abunə olmağı unutmayın, zəhmət olmasın. Cəmaat bu yağışda qarda gəlib əziyyətlə video çəkir. Neçə dedin bu pitbullar, neçə dedin bu dişidir? Bu pitbulldur, çoban iti balasıdır. O pitbulldur, neçə dedin? Ha, bunlar nerede? Bunlar da pitbull'da. O da pitbull'du. Pitbull. Bu da pitbull'du. Sağ olun böyle. Allah. Şöten olacak daha. Pitbull balaları. Bunlar bir kadar göster bir tane bakalım. Ha, maskalıdır bu. Pitbull balaları. Teşekkürler. Neçe deysen bunlar indi? 100'e 150'ye. 100 manata, 150 manata. Atası da məndədə anası da. Atası da səndədə anası da bunlar. Qardaşı kardeşi tanıyırıq da. Öyle demək olar ki, mən neçə ili çəkirəm, sən gətirir qardaşı burada. Eyni nəsildir. Nömrəyə də deysən? 055. Aşağıdan deyək, 055. 641, 46, 20. 641, 46, 20. Dəyərli dostlar, belə deyim, fərqli kamerana çəkirik. Bu necə çəkir, nətəri çəkir. Hər kəs fikrin yazar şəhb ölməsində inşallah. Qəşəklə bu. Sağ ol, qardaş. Sağ ol. Neçədir qardaş paski? 100 manata. 100 manata paski. Bir yaşı təzə olub, tükün də tökün. Bir yaşı təzə olubdur. Elçəkdir dişi? Elçəkdir. Hələ cütləşməyib. Hələ cütlə getməyibdir. Sağ ol, qardaş. Kimindir bunlar? Daha neçədir bunlar belə? Nəcə edir ümumiyyətcə bunlar? Bilmir. Bilmir, hə? Elə bilinmir, belə bu anlama canlıdır, hə? Bilbular oxşuyur, isə bir burada, biri çoban etdir. Sağ ol, hə? Olmaz, bu qardaşı tam bir deyək, qardaşı nəfərdir? Təzdən çəkilir, videosu nəyə çəkilir? Malini al. Qardaş deyək ki, mayıya baxdım, getdim mən də malini aldım. Neçə deyirsən qiymətə? 200 manata razılaşmaq. 200 manata deyirsən razılaşmaq da olar. Nömrə deyirsən? De. 070. 070. 217. 11.46. Özüm də binədə qaldı. Binədə olur qardaş. Sağ ol qardaş. Erkəkdir. Bunun neçə yaşı var dedin? Yaşı yox. Yaşı yox. Təlimi zaten var. Hə, təlimi də vardı. Bayaq göstərdim. Sağ ol qardaş. Sağ ol. Bunu bəhdir. O qaçar. Nədə bağlamısan? Hə? Yazılış veriyim. Konikors. Bu da sizin nömrəyə aiddir. Həmin nömrəyə aiddir. Bunun da yaşı yoxdur, erkəkdir. Erkəkdir, yaşı yoxdur. Laflarsan çox lazımdır. Lazımdır, nə kəsdir? Sağ ol, qardaş.
sağ ol. Evet. Bunlar da sizin değil. Bunlar da kardeşlandı. Malinola nömrəsini koymuşlar hemen kardeşlerdir. Abi balazıya diyeceğim. Kıymetleri de dişi. Labrador dişi aha. Keçkada da cüt vaxtıdır. Cüt vaxtıdır da böyle değil. 250 manat. 250 manat ha. Babası Golden Rottweiler'da. Bu dedik onu da keçer. 250 manat. 11 yakınına sen övünce et. Sen ben geçen adı boyağa kalkır değil mi? Kaldır gene şöyle. Çok keşenlikler de bunlar. Bu ne şey adı? Golden Rottweiler 350. 350 ya. Ne adı bir dedi? Golden Rottweiler. 1 yaş çağlı. 1 yaş çağlı. Ne de? Oğlum var mı? Dedi. Yalçın hangi nömrəsini deyirsən? 055 343 67 77 Yox, sağ ol, şey. 7 Sağ ol, şey. Nədir bu? Neçədir bu? 188 868 Hadi hadi Böyle yerin zaten narahat değil Saycan zaten neyse Nehtar oturdu bu yer Yorulup oturdu bizi Hani kursla ha? Böyle böyle. Boşlara da bak ha. Bu neçe değilsin? 350 marka evçeydi. 350 marka evçeydi. Bu? O da dişili. Yok sağ ol adam. Biz var ya ama çok ağır yaptı daha. Neçe değilsin buna? 300'e. 300'e? 300 marka değil orada. 2 yaşı var. 2 yaşı var. Ya. Ya burada bir it var buradan yürüyor. Ne oluyor bu sürece? Neçə yaşı var bunun? Yaş var. Bir yaş, yarısı 3 aylık. Bir yaş 3 aylık, belə deyək də. Yaş aylık. Ama yaxşıdır, çox görünüşü şeydir. Balacaq, görünüşü də yanında. Sıfatından ne deyim, biraz da cavana oxşuyur. Böyle nömrə qoya bilirsən? Nömrə qoya bilirsən? Yox. Bugünlük de bu kadar video bakarak beğenerek destek olabilirsiniz. Sağ olun.